Salam, mən Taymin, İbtidai Riyaziyyat İxtisası üzrə təlimçi müəllimi Fəridə Alqayeva. Bugün yeni nəşrimizin daha bir sualını nəzərdən keçirəcəyik. 34 nömrəli misalda nənə 5 nəvəsinə bərabər miqdarda noğul payladı. Nəvələrdən biri noğul xoşlamadığı üçün öz payını geri qaytardı. Nənə bu noğulları da digərləri arasında bərabər böldü. Nəticədə hər nəvədə olan noğulun sayı əvvəlkindən 3 ədəd çox olarsa, nənənin cəmi neçə noğulu var idi? Biz burada nənənin noğullarının sayını hər hansı bir x ilə işarə edə bilərik, amma daha asan olsun deyə nənə 5 nəvəsinə bərabər miqdarda paylayıb şərtinə görə biz nənənin noğullarının sayına cəmi 5x deyək. Onda 5 nəvənin hər birinə x noğul düşəcək və nəvələrdən biri bu noğulu xoşlamadığına görə nənəyə geri qaytarır. Nənə bu x sayda olan noğulu digər nəvələr arasında bərabər bölür. Yəni, digər nəvələrin sayı artıq 4 olduğuna görə geri qaytarılan noğul x böl 4 sayda bərabər hissələrə bölünəcək. Yəni, hər nəvəyə x üstə gəl, x böl 4 sayda noğul düşəcək. Amma əvvəlcə hər nəvəyə x sayda noğul düşmüşdü. Və misalın şərtinə görə yazır ki, əvvəlkindən 3 ədəd çox olarsa, yəni yeni noğulların sayı, əvvəlki noğulların sayı fərqi 3-ə bərabərdir. Bu təlimi həll etsək, x bərabərdir 12. Və biz bütün noğulların sayını 5x işarə etdiyimizə görə, noğulların sayı 60 olacaq. Yəni, cavab 60. Növbəti izahlarımızda görüşərik. Sağ olun.